Zövqə doğru bu dəfə sərhədləri aşdı. Qardaş Türkiyədə Alanya şəhərində tarixi vərəqlədik. Memarlıq abidələri, zərif əl işləri ilə tanış olduq. Nəfis mətbəxin dadına baxdıq. Məşhur modelyer Fəxriyə Xələfova bu gözəlliyi belə tərənnüm etdi. Çoxlu sayda turistlər gəlib burada həm dincəlir, həm Aralıq dənizində çimir, həm də günəşlənir. Bu bazar saat 16:15-də ATV-də.